Martın 27-sində Bakı şəhərinin Qara Dağ rayonundan yola salınan növbəti köçkərvanı Füzuli şəhərinə çatıb. Yeniköçürülən ailələrə mənzillərin açarlarının təqdimat mərasimi keçirilib. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən bildirilib ki, köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bu mərhələdə Füzuli şəhərinə daha 35 ailə, 134 nəfər köçürülüb. Bununla da Füzuli şəhərində 631 ailə, 2379 nəfərin daimi məskunlaşması təmin edilib.